İmam Zeynalabdin Ağanın bir tane Əbu Həmzə Sumari duası ki, məşhurdur. Orucluqda oxunulur. Özə səhər çağırır. Dua et Əbu Həmzə Sumari. Çox da uzun duadır. Hər toxunduğu sələsi var. Gələn Ramazan ayında inşallah oxuyun bu duanı. Amma şərtdir, hamını oxuyasınız. Biraz oxuyun, amma tərcüməsinə baxın. Mənasına baxın. Görün, İmam Zeynalabdin Əleyhisselam həmən ilahi münacatla, Allahla münacatıyla görün orada necə münacat edir. Orada bir məqam var, bir yer var. Ağa buyurur ki, İmam Zeynalabdin, Fəman illa əbki. Nə olub mənə ki, ağlamayım? Allah elə sadə dildə deyib sənə, yəni hansı gülmə gülüm? Bu deməkdir, nə olub mənə ağlamayım? Yəni, başqa sözlə onu əvəz eləsi, nə olub ki, mənə gülüm? Yəni, hansı gülmə gülüm? Nəyə gülüm? Ağa buyurdu, Fəmali la əbki, nə olub mənə ağlamayım? Əbki li xurucu nəfsi. Ağlayıram, sonra indi nə üçün ağlayıram? İmam Zeynalabdin onları sayır. Bax indi sən də əzizim, gör, bunlara ağlamağa dəyər yoxsa dəyməz. Ağa buyurdu ki, əbki li xurucu nəfsi. Ağlayıram, can verəcəm günlərin birində, canım çıxacaq, ruhum çıxacaq. Əbki li zulməti qəbri. Ağlayıram qəbrimin zülmətinə, qaranlığına ağlayıram. Qaranlıq qəbirdə olacaq. Əbki li zayyəti ləhdi. Ağlayıram o qəbrimin dar olmasına ağlayıram. Əbki, özdə bunlar elə bir şeydir ki, heç kəs deyə bilməz. Əlin sinəsinə vura bilməsi, yox, mən bunu görməyəcəm, ura. Şah da o, nökər də o, alim də o, cahil də o, varlı da o, kasıb da o, qadın da o, kişi də o, fərq eləməz. Ağanın bu saydıqları hamımıza hamımız görəcək. Allah ömrümüzü uzun eləsin. Amma günlərin birində əcəl hamımız çıxır. Ağa buyurdu ki, əbki dördüncü, lisuali munkərin və nəkirlik ya, ağlayıram, münkərlə nəkürün o qəbirdəki verdiyi sualları alıram. Əbki, li xuruc min qəbri üryanən, zəlilən, ağlayıram o günə ki, üryan halda qəbirdən çıxacam, dilləcəm Allah üzrünə, qiyamət günə, onu alıram. Hamilən fiqli, öz əməllərinin o yükün öz çiynində daşıya. Öz əməllərim olacaq həmən gün, bir də mən. Başqa heç nə olmayacaq. Və gizlin də bir şey olmayacaq. Hər nədə aşkar olacaq. Əmdur mərlətən ən yəmini və uxra ən şimali. Ağa deyir, bir dəfə sağıma baxıram, bir dəfə soluma baxıram. Yəni, baxacam daha doğrusu, yəni o qiyamət günü qəbirdən çıxanda. Bir dəfə sağıma baxacam, bir dəfə soluma baxacam. İzil xəraib fi şəhlin qeyri, fi şəhlin qeyri şəhlin. Görəcəm, bütün insanlar mənə heç kəs mənim hayımda dövür, mənim üçün maraqlanmır. Hərə öz işi ilə məşğul, hərə öz canının hayımda, hərə özü ilə məşğul. Likulli mri'in minhum şəhlin yuğni, çünki qiyamət günü hər bir insanın özünün məşğuliyyəti olacaq, yəni özü ilə məşğul olacaq. Vücuhun yevmə izin musfirətun qahitətun mustəbşirə. Quran ayəsi Əbəsə surəsi. Sonra imam buyurdu ki, İmam Zeynalabdin ağa, qiyamət günü bəzi üzlər olacaq, güləriz və sevincək olacaq. Allah bizi onlardan qərar verir. Və vücuhun yevmək izin əleyhə xəbərə. Allah buyurur Quranda Əbəsə surəsində, imam da onu salıb duaya. Bir amma bir isim üzlər də olacaq, qiyamət günü onların üzlərində, onların üstündə toz olacaq. Və onlar qaranlıq, zülmət içərisində olacaq üzlər, yəni qara olacaq üzlər. Allah bizi o günün dəhşətindən saxlasın. Bəli, insan Peyğəmbər və Ali Peyğəmbərin izi ilə gedəndə, bu cür Allah tanıma ilə gedəndə nə
Necə Allahın adı gələndə ilə onun qəlbi titrəməz? Ona görə Allah deyir ki, yalnız və yalnız iman əhli o kəsdir ki, onun yanında Allah zikr olunanda evdə baxarsın, Ənfal surəsi 2-ci ayə. İman əhli o kəsdir ki, onun yanında Allah zikr olunanda onun ürəyi əsir, əladına düşür. Necə də olmasın, bütün bu dəhşətləri biləndən sonra, necə olmasın? Ona görə xanım, Həzrəti Rəsulullah danışardı ahirətdən, xanım Fatimə-i Zəhra ağlayardı. Bir dəfə gəldi, dedi, atacan, mən orada necə tapacam səni? Xanım Fatimə-i Zəhra dedi, necə tapacam səni? Şeyx Abbas Qumbinin mənazirin ahirə kitabı var, ahirət mənzilləri, alın oxuyun. Solüstü kitabınız olsun. Sizə də əxlaq ustadı lazım olmaz. Heç ondan sonra möizə dinləmə sözdə bəhs eləyər. Amma o kitabdan hər gün bir səhifə oxuyun, çox yox, bir səhifə. Ahirət mənzilləri. Oğma Azərbaycan dilində də tərcümə olunur. Onun da əvvəlində, çünki ahirət mənzilləri, çünki bilirsiniz, ahirət bir mənzil deyil. Biz ahirət bu dünyadan, ahirətə gedib de neçə mənzil keçir, neçə məqam keçir. Can vermədən başlayır, ta gecib çıxır qiyamətə. O bir-bir həmən mənzilləri izah edir hamının ayə və hədislərdir.